Xalqın gözəl adətlərini özündə əks etdirən Novruz bayramına hazırlıq hər bir evdə gedir. Siz Novruz bazarlığını kənddən şəhərə Novruz yarmarkasından da edə bilərsiniz. Bugündən fəaliyyətə başlayan yarmarkadakı məhsulların qiyməti, eləcə də oradakı alıcı-satıcı məmnunluğundan əməkdaşımız Ülviyə Kamran danışacaq. İzləyək. Novruz bayramına salih günlər qaldığı bir vaxtda bayrama hazırlıq görülür. Hər kəs süfrəsinin boş qalmamasına çalışır. Bəs orta səviyyəli bayram süfrəsini hazırlamaq üçün nə qədər xərc tələb olunur? Gəlin birlikdə öyrənək. Bazarlıq etmək üçün bugündən fəaliyyətə başlayan kənddən şəhərə Novruz yarmarkasına üz tuturuq. Burada 30 bölgədən 100-ə yaxın fermer alıcılara 60 növdə çeşit-çeşit məhsullar təklif edir. Alıcı bolluğu müşahidə edirik. Deyəsən, sakinlər bayram hazırlıqlarına indidən başlayıb. Qiymət sarıdan da üzləri gülür alıcıların. Qiymətlərdən rahatsız? Normal. Razıyıq da, yaxşıdır, münasibdir də. Satıcılar da məhsullarının piştaxtada qalmamasından məmnun görünür. Alış-verişdən rahatsız? Çox şükür, Allah bərəkət versin də. Bu günümüzə şükür. İndiyə qədər nə qədər qazanmışsınız? Vallahi onu heç özümüz də bilmirik. Nə qədər məhsul satmışsınız? Çox satmışıq, bir ton yaxın satmışıq indiyə qədər. Qiymətlərə gəlincə, almanın qiyməti 1-3 manat arası, armudunki isə 2-3 manat arası dəyişir. Heyvanı 1 manata ala bilərsiniz. Nar üzümün qiyməti də dəyişkəndir. 2-3 manat arası, portağalı isə 1 manatdan 2 manata kimi əldə edə bilərsiniz. Tərəvəzlərin qiymətinə diqqət yetirək. Pomidorun qiyməti 1-2 manat arası dəyişir. Xiyarı 3 manatdan 4 manata kimi əldə edə bilərsiniz. Kartof almaq üçün isə 40 qəpikdən 80 qəpiyə kimi xərciniz çıxa bilər. Soğanın qiyməti 1 manat civarındadır. Badımcanın qiyməti isə 1 manat 30 qəpiyədir. Quru meyvələrə gəlincə, qozu 3 manatdan 10 manata kimi əldə etmək mümkündür. Fındığın qiyməti 3-6 manat arası dəyişir. Kişmiş almaq üçünsə 7 manatdan 16 manata kimi xərciniz çıxa bilər. Qaysı qurusunu 6-12 manat arası, püstəni 20-28 manat arası tapa biləcəksiniz. Badamı 20-25 manat arası almaq mümkündür. Şabalıt üçünsə 6 manatdan 8 manata kimi kesməli olacaqsınız. Qiymətlərlə tanış olduğum bazarlığımı elədim. 4 nəfərli ailə üzvlərimlə birlikdə qeyd edəcəyim bayram üçün təxminən 50-60 manat kifayət elədi mənə. Təbii ki, bu rəqəm hər kəsin istəyinə və gəlirinə görə dəyişir. Ülviyə Kamran, Anar Ağazadə, İTV Xəbər.